Sosial şəbəkənin erməni segmentində Xankəndi ilə bağlı informasiya sürətlə yayılır. Baku FM xəbər verir ki, separatçıların adından yayılan məlumatda Xankəndi şəhərinin əhalisinə xəbərdarlıq edilir. Bildirilir ki, burada ermənilər aprelin 30-una qədər təxliyə olunacaqlar. Sözü gedən informasiya sosial şəbəkələrin erməni segmentində şok effekti yaradıb və böyük təşvişə səbəb olub. Thank you.